علی فصاحت، علی بلاغت، علی کرامت مولا، علی شجاعت، علی شهامت، علی رشادت مولا. Bir dənə uşaq naməsi var İmam Xümeyniyə yazıb, yazıb: "Ağa, imamı mən istəyəm sənə möizə eləyəm, nəsihət eləyəm." Naməsi də yazılıb, elə vardı naməsi, mövcuddur naməsi. "Amma mən uşağım, sən böyük alim, mən səni nə cür nəsihət eləyim?" İmam Xümeyni öz xətti ilə altında yazıb: "Fərzəndəm, kaş mənə nəsihət eləydin. Oğlum, kaş mənə nəsihət eləydin. Mən muhtacı nəsihətəm." İmam Cəvad əleyhissalam buray rükn-i saadət üç şeydir. Bu şey bilçinən. Tofiqun minəllah. Allahdan gələ bir tofiq gələ. Allahın inayəti olması adam heç iş görə bilməz. Əgər bir dəfə ya Allah deysən, hətmən səni yad eləyib. İki rəkət namaz qılaysan, Allah səni yad eləyib. Qıla bilməzdin. Əvvəl Allahdan, xeyr Allahdan baş verir. Ondan mənlə sənlə baş verir. Yoxsa biz kimi? Mədəni xeyr Allahdır. Mərkəzi xeyr Allahdır. Vallahu xeyrun və əbqa. Xeyr pərverdiqar aləmdir. Tofiqun min Allah. Və ma tofiq illa billah. Həzrəti Şüeybün o danışığının rükünü buymuş. Ma tofiq illa billah. Mənim heç tofiq yoxumdur. Məcər Allah əlimdən yapışar. Allah, Allah əlindən yapışsın. Yaptan sizin həyatında bir müvəffəq olub, bir şey çatıbsan, demem mən. Yani Allah'ın verir. İlahi yol kinin, həyatı ilahi elə kinin. Vaizun min nəfsi. İkinci, saadətə çatmaq. Gərək insanın içərisində həmişə bir möizə eləyən ola. İnsanın fitrəti, qəlbi, ruhi. İçərdən insana deyil, adam ol. Xarab elədir. Niyə bu cür qışqırdın? Niyə bu cür əsabani oldun? Niyə bu cür çımxırdın? Niyə filan kəsin yüzünə bir şillə vurdun? Niyə evi cəhənnəm elədin? Niyə bəd əxlaqlıq elədin? Nəfsin isə insanın içərisində eşyə ehtiyacın yox. Əgər nəfsində özü üçün bir kəs icazə versin, içərin sənə möizə eləyə, aləmdə ən gözəl insan olarsan. Vaizun min nəfsi və qəbulun min mən yənsəhu. Və insana Allah bir hal verə, biri onu nəsihət edə də qabağında dayanmıyor, qəbul eləyə, sındıra özünü, məni nəsihət edirsən. Belə bir balaca uşaq, balaca uşaq namə yazıyor, o əzəmətdə kişiyə filosofi rüzgardır. Həkim rüzgar, fəqih rüzgar, siyasətmədar rüzgar, şücatərin mərd rüzgar, mücahamısı o əzəmətidir, sinni keçmiş. Amma bir balaca uşağa deyik, balam, kaş mənə nəsiyyət edin. Adam qulağın açanda, özün amadiliyində göy yer adama nəsiyyət edin. Adama göy yer nəsiyyət edin. Vəxti qururu, kibri, təkəbbürü qoydun yerə, amadı oldun qəbul, göy yer adama nəsihət edik. Göydə üçən quş adama nəsihət edik. Yel adama nəsihət edik, sel adama nəsihət edik. Bu aləm, aləmi huzur-ı pərverdiqarı aləmdir, hər nə Allahın əlindədir. Bu aranın fərmandəyi Allahdır, böyüyü Allahdır, prezident aləm, rəhbəri bu aləm Allahdır. Allahın icazəsindəndir.